Salam hörmətli izləyicilərimiz. Deməli, Hövsan qəsəbəsi Ləvəngi deyilən ərazi, Oba marketin yaxınlığı, 212 nömrəli marşrutun dayanacağına yaxın. 2 sotda tam təmirli 3 otaq həyət evimiz çıxıb satışa. Evimizin çöl görünüşüdür. Həyətə bir neçə maşın rahat daxil ola bilir. Təmirdən sonra yaşayış olmayıb. Qazı, suyu, işığı daimdir, istilik sistemi kombidir. Evimizin çöl görünüşü, ətraf tam yaşayışdır. Daxil olaq, evlə də tanış olaq. Ümumi olaraq 5 daşın üstündə tikilib. Evə daxil olan kimi belə bir koridor. Sağ tərəfdə evin mətbəxidir. Mətbəx mebeli yığılıb. Sol tərəfdə evimizin çox geniş qonaq otağıdır. Bir yataq otağı buradadır. Bu da ikinci yataq otağı. Evimizin ümumi sanitar qovşağı. Tam hazır aksesuarlar quraşdırılıb. Bu evimizin qiyməti 75 min manatdır. Kimə bu ev maraqlı olsa, səhifənin başlığında əlaqə nömrələrimiz var. Əlaqə saxlaya bilərsiniz.